Görev neler var neler? Çok geçen yüzüydü bu da. Onu açanacağım bir tane buna bakar. Gözel. Bu nedir belə? He? Bakalım ki nedir bu belə? Bu paltardı. Sədəf bulacaq. Ay ne güzeldi bu. Sədəfdəndir bu kokteyl. Qiymətlər inşallah sabah ərzim kutudan çıxır. Bak görünür bu sədəflər. Əlbəttə görünür. Bak belə eləyirəm uçur, prilivat eləyir. Bəli. Bunları görürsünüz. Hə? Daruşka çorunu brilliantını görürsünüz. Yine böyüğünü açtım. Marta baxam inşallah sabaha belli olacak. Yazarsın. Zeynep Əzim tamamlayıram seni. Düz plasiya da çok geçen paltar. Düzdü, eleganlı, çok şıktı. O kadar hoşuma geldi Türkiye'de bu paltar. Çok beğendim ki, bir tane Rocco Barocco, Robert Cavalli hiç plasiyamız. Hiç de geri kalmır onlar. Elə bilin Bulgari, Robert Cavalli paltardı. 3400, 2400 manatdır da neyiniyek. Bak böyle, bunu bunun altına hemen verelim. Onlar. Elbette onlar. Ağlı qaralı dondur. Böyle şeyler eləyin, ey hanımlar. Ya belə giyinin çıxın, ey bak işe gedin. Düşün Porsche'dan girin işe. Desinler hanım gelip bu hafta işlədir. Ah belə valla. Ben de gelmişim bu günlə işte. Mallara fikir verir Samsi Lüks markalardır. Çok, çok belli. Orta segment mallarımız olacak Zagulba'da yeni mövsümde. Firmaların adını saymıram, onlar da firmadır, onlarla da işleyirik. Yani sadece onlar hamısı olacak Zagulba'da, mərkəzdə olacak lüks mallar. Bax belə. Çok güzeldi. Aha, kırmızı ayakkabı yazırlar. Deyilsin, alırlar. Bu da geldi, bak tutarmışdı. Sevinç Hanım 42'dan başlayır ölçü, yeniden baxarsınız. Deyirəm kızıma ki, işçiye. Bu koftanı zakaz eləməmişəm yadımdan çıxıb bir ayəl məlim. Nahaq gəlir buraya düz. Nahaq gəlir buraya düz. İlay bir günə qutar be. Hamısını da sulə satıb. Gör bu kofta nə koftadır ki, mən yox. Çok güzel biz modeli. Fethiyədə ilahənən. İşdə üç dənə işçi bu kofta uca qutar be özü özünü. Həqiqətən, mən yox, şəhərdə adam yox. Üç dənə müştəri girib. O da alıp koftanı gedib ilahi. Bir sənə qəşəng qalır əyində. Çok qəşəng. Mədə bildirmir boşdur. Arxa uzundu, yanı örtür. Bütün yanı örtür. Və yumurta yayatsa birazını. Bak belə. Çok qəşəng koftadır. Yenə də bak, bayaq ki o işləməyə buradadır. Şık koftadır, şık. Malını əl vur. Sən bak, görsən nə mallar. Çok qəşəngdir. Çok qəşəngdir. Çarıb da təzə gedir. 140 manatdır, 150 manatdır. 150 manat, 140 manatdır. Çok sağ olun. Ama birazdan göreceğiz bir tane sizin için buradan brilliant kalya çıkarttık. Valla uca belə olmuşuk. O da olacak inşallah. Bu da zakazdardı ikinci zavuz. Elə qəşən satdıq bu yubqanı iki günə. İnanın abi açdıq. Ve canlılar səhifədə 3 canlı qabağa girin. Ne güzel var ediyor, can sağlığı, ne güzel günler. Yufka deyirəm, sizə xanımlar, cins rəngdə pambıq, düz ətəkdi, fransız uzunluğu, öndə razrez, karandaş yufka, perikamonun dəmirləri, kürəkdə belə bir baxın, tikişlərə baxın, ümumiyyətlə saplara. Və belə bir dənə tikişə baxın, içinə baxın, içinə. Ya bu yubqanı al 5 il 10 il giy. Mən həmişə bir dənə alaram 5 il giyərəm. İlahə bilir. Həmişə də mənə deyir ki, ayəl daha əl çək də 10 il giyirsən. Mən yaxşı bir şey. Bak bu krasovkalar neçə ildir giyirəm? Çox olar. 5 ildən çox olar. 5 il giyə giyirəm. Hamı da soruşur. Elə bilər indi almışam. Bak hanımlar. Çünki yaxşı mal həmişə qiymətli mal. Həmişə keyfiyyəti və bir üstündədir. Bak belə şeyler alın. Necədir bu buyla? Süper. Bak belə. Ne güzel mamansı can sağlığı. Olsun da o 100 manat, 200 manat sizden çıxır. 5 tane alıp giyinirsiniz. Ucuzdur. Bir tane alın bahalı. Hələ 5 il onu giyeceğiz. Bak belə. İnşallah Allah verdiye. O da olacak inşallah. Heh, sonra ne var? Sonra neler var orada? Çıxdıqca çıxır. Kırmızı pencəyin qarası, həyatın bir anı 11-2.
Bəlinat baxın. 42, 44, 48 pencəklərə bax, nə qəşəngdir. Qarası da çox gözəldir. Qarası qırmızından, hə. Bahalı pencəkdir, gözəl pencəkdir. Bilmirəm qiymətini, ona görə demirəm, oversize-dir. Super stilyajka pencəkdir. Nə 48 nə bax ha, əynimizdə. Baxaq da. 48 mənə böyükdür axı. 46. Yox, yaxşıdır da. Hə? Yaxşıdır da, 48-i göstər. Yaxşıdır, böyük. Amma çox böyük deyil sənə. Biraz yox, bayağı böyük. Hanımlar gəlib alacaq da böyüyünü. 48 var, elə. Qiymətləri yeni olduğu üçün hələ də bilməyəm. Sabah inşallah bilməyəcək. Ooo, bu nədir belə? Nə gözəlmişdir? Bu nədir belə? Bu da bunun şalvarı. Yox, tək şalvardır belə. Onunla da qəşək görürəm. Hı. Kombin eləyim üstümdə. Bəh, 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 bəh. Nə gözəldir bu. Hamısın da üstündə kombin. Oldu, olmadı. Bəlkə kimə görəsə oldu, mənə görə olmadı. Olmadı. Mən o kofta ilə yox, başqa bir. Qəşək bizim orada, marka koftalarımız var. Onlarla kombin edərəm. Hə, yaxşı, nə ilə giyirsən, giyirəm. O qəşək, burası qoçlar var. Ağlı, qaralı. Qoç, qoç. Qoç. Qoç, qoçdur da. Özür nə maldı, krasovka ilə giy. Superdir. Nə bilim, kabluqla giy, elə bax, bu pencə ilə giy. Və belə də, bax, belə, aç gibi dənə belə. Belə. Şo, hazır. Vallahi bax şu kaçıştı bunu mal bak terletmirik. Pambırdı içinə bax elik. Dəhşətdir. Gəlin bilin də nədir də bunlar. Gəlin görün. Gəlin görün. Bunun düyməsinə zadına bax elə. Çox qəşərdir. Bu nə materialına baxın. Malda payız malıdır da. Bunun hələ biri mənlə gedəcək. Çox qəşən şalvar. Çox. Bunu qəşən kombinlər eləməyə çox koftalar var. Hansı kofta ilə? Bunu orada çoxdur koftalar. Aynen. Demirəm, o koçlardır. Sonra baxarıq. Baxarıq sonra. Və ya o ürəyimiz gedən paltarın bu rəngi də gəldi. Bala kardinləri ağlı qaralısı var. Ürək dərmanlarını qoyun yanımıza, bala kardinləri. Karopka açılır özlə nə karopka? Dəhşət karopka. Bala kardinləri, limonlu çay dableni salan. Davlenisi qalxanlar. Limonlu çay qoyun, baxın, nəyə görün, nələr gəlib, bu sizdə görün. Bəhbəhbəhbə, bu da nə gözəldi. Bu nə ya, bu nə ya, oh bu nə ya. Deməli, bunların rəng fərqləri var. Biri ağlı qaralıdır, onu da yaxından göstərək. İki rəngi var. Bunu da elə qara pəncə ilə də bunu yox, bu qarışlı bir şokoladlandır. Bu bundan, bu bundan. Bir şokoladlısı, biri... Qoyuram bura, qaçıram bir dəqiqəyə də döndürəm. Qal, gəl. Get, gəl. Mən də sizə yaxından göstərim bu sədəfimizi. Hamısı yanımızda. Ağlı qaralı və karamel olanı. İnşallah, buyurun, gəlin, xoş gəlirsiniz. Qiymətləri yeni olduğu üçün hələ bilməyir. Qiymətlər sabaha əzdir. Bəh, bəh, bəh. Mən bildim ki, sən plaş gedmisən götürməyə. Keçin qırağa müdür gəldi işə. Sentyabrda gəlib işə. Olar olmaz. Olar. Olar. Bu iş də öyrə, bu paltar. Toydu, yaşdı, yubileydi. Eyni zamanda da işin ilk günüdür. Bax belə, kabluqla, qırmızı kabluqla, qarışlı bu qızılı kabluqla. Nə gedər, nə gedər. Görünür bular hamısı? Görünür, əlbəttə. Görünür. Super maliyyə, super. Çox qəşəng. O plaşdan da çox qəşəng göründü. Keyfiyyətə bax. Hələ bilirsiniz, hələ belə paltarlardır bunlar. Heç vaxt bizdə belə, mən keyfiyyət... Plaşın qiymətli soruşurlar. Ölçüləri də var, sərgidən gətirdiyimiz məhsuldur. Plaş günü ayrı gün olacaq. İnşallah, zal canlılarımız da olacaq yaxınlarda. Valla plaşın qiyməti özündən yaxşı, bir dənə içinə baxın. Plaş möhtəşəm. Keyfiyyət həmişə içdən bilinir, üstdən yox. Bəli. Bir də allanmayın, həmişə tikişə baxın, astara baxın və oturuşa baxın. Oturuşa baxın, bax. Görsünüz? Bəli. Məndə düz qalır da, indi kimdəsə biraz necə qalacaq. Var belə qəşəyən plaşdır da, bax.
Qiyməti nedir? Yəni qiyməti nəsə var? Kopda qiymətini. Bu ne ya, bu ne ya, ah bu ne ya? Hamısı gözəl, teşəkkürlər. Gördünüz hanımlar. Daha belə mallar var ev istə. Aha, maşallah qutumuz balaca da olsa o qədər böyük də deyil, amma maşallah doludur içi. Çox da kəmallarla doludur, özlərə qutu oldu, hər nə oldu, çıxart dövrəyə, mal çıxardırıq, mal. Bu nədirsə sona qalan möhtəşəm bir şeylərdir. Bir eşəkə tapsam. Ah, paltar var, dəyin var. Eşəkə gətirək sənə. Yox, yox, buradan çıxardacaq. Tələsmirəm, edə artıq. Aha, donun qiyməti inşallah sabah haberli olacaq. Qutu canımız da ona görə. Spakoyn olur, pakoyn. Razısınız mənlə? 250 üstə. Hərdən girən filan kəs nə üçün tələsmir? Niyə qərardan girir? Nə gözəl Hacıyev alıb, can sağlığına gözəl günlərdə. Oturuşu möhtəşəmdir. Plaşdan. Alıb. Bəli, deyir almışam, oturuşu su bəkdir. Mən deyirəm də, görürsünüz, deyirəm üstə satırıq. Deyirsiniz, deyir də. Əlidir də, deyir də. Biz xımır-xımır buradan satırıq. Mən demirəm, valla, özləri deyir, nə almışsınız deməyin, səssizi çıxartırıq. 250 edir. Bu necədir? Hər kəs plaşı soruşur. Bu da mamadır da, yaşlı orta yaş, amma modunu, hə, sport mama. Bəli. Orta yaş, 55. Hə, 50-55. Olar. Hara gedir? Hər yerim. Yesentükidədir, səhər düdün, aradadırlar şalvar alıb abi bizdən. Hə, Yesentükidir. Yesentükiyə gedirlər. Gedər, yesəm tükə, şəhərdə də qiymək olar. Əlbəttə gedər, rayona gedəndə. Gündəlik. Qarı qız elədir. Bu da elə Bakı, Bilgə, Bakı bu zona, Bakı Mərdəkan. Bağ yolu, hə? Tuda abratına, abiyə səyləs. Bakı bu zona, Bakı, Bakı Mərdəkan. Bağdan köçənlər, qiynər. Bəli. Bakı, Corat, Bakı, Bakı, Sibriz, Bakı. Nə bilim, bir çox yerə. Hələ Bakı, Türkiyə, İstanbul, Bakı qiyin get də, təzə sezonda, hə? Bəli. Gəzməyə. Sportivnidir. İnşallah sevinçələm. Var. Yağışda qiyinə üçündür. Ağıllı kumaşdır, pambıq deyil, plaşovka su keçirtmir. Yağışda qiyinə üçündür. Qabağında bir damcı trikotajı adilkası var. Və bu, görürsünüz, 5 plaşovka ediblər ki, tanalini qiyindiz, nə deyirsiniz, kosmetikavız bu batanda, Bir də belə edirsən, yaş salfetkinə tərtəmiz olur. Ağıl gör, hər qədər fikirləşir Türkiyə ucə. Giyindiz makyajınız var, bunun yaxasını çirk elədi. Abişinə bütün günü qızlarım burada silirlər axı pudraq, belə bilim, pomadır. Tanalim. Bir də bu lajını belə edirsiniz, tərtəmiz olur. Ölçülərini soruşurlar əli. Böyüdülər. Heç soruşmuyun ya, qızlar 50-dir ya bu. Bu 50, ba, nə var 50? Gəlsin, bax, yıxsın, bax, bunun içində. 50 var, sonra nə var? Qiyməti yenə olduğu üçün hələ o, 52, 54-dür, lay, açım. Açım 52, 54-dür. Çox böyükdür, ya, bunlar. Bunlar nafrasına belə böyük gəlib. Niyə? Çox böyükdür, abi. Böyülər qeynər inşallah. Buje, Bakı bir gəb olmadı, ya, buje. Bakı ələt, Bakı oldu, bax, bu. Çox böyükdür, axı. 56. Yaxşıdır. Yaxşıdır. Bizim o xanım var, boşqa baçonka bildiyində bir çeyri paltar alan, o 100% alacaq. 56-dır ya, ilə. Hətta qiymətli soruşurlar, sabah bəlli olacaq. Özür qiymət boyunda 3 dəmə aldı. Kurtqa 56. Açım, yoxsa da açmayın təkrar? Yox, təkrar açma. 50, 52, 54, 56. 3 dəmə aldı da. Özünüz qiymət qoyun, mən yox. Çünki mən mala qiymət qoymuram, mala fabrik qiymət qoyur. Bu dəfə deyirəm, özünüz qiymət qoyun. Kurtqası, koftası, şalvarı. Çox qəşəyəm aldı, çox, çox, çox. Bizi böyük razım edirəm, nə bax. Görürsən, iri bədəni. Var bu boyda adam bizdə, gəlirlər. Kimnozqam yazıq, yiyib içənlər üçündür. Hə, doğrudan yiyib içənlər üçündür. Çox böyükdür axı. Yəni, var ya bizdə böyük adamlar, onlar hamısını axı paltar zadı giyir, bunu giyicəklər. Giyinəmə. Giyərlər. Giyinəmə. Hə. Okey. Davam gəlsin, bəsdir. Gəlsin. Var yenə də, əlbəttə gəlsin. Əlbəttə. Əlbəttə. Hə? Bayaq ki, pencəklərdəndir. Bu pencəklər.
görənlər görüb, görməyənlər görsün. Bir də bu Tuda Abratlının bezudur. Gördün necə ilaş? Var bu nə rəng? Pudrası idi o. Bu pudradır, hə? Haysız sağ ol. Bu pudra rəngidir. Bu da beş pudradır. O rümyanadır, bu nədir? Bu nədir, bu nədir? Hə? Bu uca tanalidir. Bu tanalidir, bu nədir? Rümyanadır. Haysız sağ ol. Ah, bu da burada. Всех милее и белее. Gəlsin, gəlsin yazıblar. 50-sini açdım. Yəni ev 50-sini açaq ki, biraz xətab enerjini görürsün. Və 56-sını açdırmayım da mənə qızlar. Bunu mən səhv eləmişəm. 40-50 gətirirdi, yoxsa 50-56 düz gətmişik. Yəqin 50-56 da pis model deyil. 40-50 də vardı Türkiyədə bundan. 40-50-si də yaxşı olur. Görə bir 50-56 nətərdir. 40-50 də götürək, yoxsa yox? Götürək. Sabah götürərik, xoşuma gəldi bundan. Qəşəngdir. Vitrovka, bax hazır kutka vitrovkadır da. Təzə sezondur, nə giyim, nə eniyim. İçində də bax belə şıq şeydə bir koftası. Necə deyil lan? Super. Çox, he, çox. Şo bebeklər, işlər bizi beklər. Bu da sizin üçün təzə kutu. Xeyirli olsun təzə kutumuz. Elə bilin ki, süfrənin üstündə az bir şeylər idi, amma daha nələr idi özünüz bilir. Çox tatlı bir şeylər idi. Belə deyim ki, dad həmişə, belə deyim, yadda qalır. Hər şey elədi. Bir yaxında getmişik, Marmaris-ə. Ondan da qabaq getmişdik Antaliyaya. Marmaris-də yemək tonnan idi oteldə, tonnan. Amma bir sürü necədir? Qaraldırlar, doldururlar. Qaraldırlar, doldururlar. Antaliyada yeməklər az idi, amma yiyəndə dad yadda qalırdı. Bax, bu da həmin karopka idi. Az, daddı, yadda qalan. Gəlin, əldə edin belə şeylər sizin üçün də bütün bu gözəlliklər. Hədi, gecə öz xeyrə. Ünvanı qeyd edək sonda, qızım. Ünvan 28 May metro stansiyası yaxınlığında, Bülbül prospekti 58A, 46 sayılı məktəblə üzbəyir.